Əziz tamaşaçılar, əgər xatırlayırsınızsa, keçən verilişimizdə Sverdlovsk vilayətinin Yuxarı Puşma şəhərində fəaliyyət göstərən Təbriz kooperativindən, bu kooperativin sədri həm yerlimiz Cənnət Əliyevin fəaliyyətindən söhbət açmışdıq ki, bu sujet oxucularımızın böyük marağına səbəb olub. Bugünə qədər redaksiyamız çoxlu oxucu məktubu alıb bu sujetlə əlaqədar olaraq. Cənnət Əliyevlə söhbətimizdən bir məqamı sizə xatırlatmaq istəyirəm. Cənnət demişdi ki, yenidən qurma şəraitində, zəminində meydana gələn Təbriz kooperativinin vəzifəsi təkcə ölü əmtəni deyil, həmçinin ölü istedadları da dirildib, onları geniş kütləyə, tamaşaçı kütləsinə təqdim etməkdir. Və bununla əlaqədar olaraq, Təbriz kooperativinin nəzdində fəaliyyət göstərən en adlı vokal instrumental ansamblından da söhbət açmışdı. Bugün Təbriz vokal instrumental ansamblı Bakının qonağıdır və dalga verilişində qonağıdır. Ansamblın üzvlərini sizə təqdim edeyim. Ansamblın bədii rəhbəri Şakir Quliyev. Şakir sintezatorda ifa edir. Saksafonda Cəllağa Quliyev ifa edir. Solo gitarada Musa Musayev və nəhayət zərb alətlərində Vüqar Yusubov. Vüqar həmçinin ansamblın salistidir, onun gözəl məlahətli səsi var. Təbriz vokal instrumental ansamblı Təbriz mahnısı ilə bizim bugünkü verilişimizə qonaq gəlib. Mahnının mətni şairə Hökmə Billuridir. Hökmə Billurinin sözlərinə kooperativin sədri Cənnət Əliyev musiqi bəstələmişdi. Təbriz mahnısı.
adım serilecekti. Kale yamacında bir de dikcelim. Öten günlerime yetişmez eldim. Düşüm hiç olmazsa izine sevdim. Öten günlerime yetişmez eldim. Düşüm hiç olmazsa izine sevdim. Bulanık sular aksın durusun. Teze günlerinde fırsat kurusun. O gül camalına bir de vurusun. Bir kubanık olmasın hüzünle temin. Bulanık sular aksın durusun. Teze günlerinde fırsat kurusun. O yüzden alına bir de vurulsun. Bir kumar olmasın.